Salam, Mammadow Nizad Zəfər Tinçliyinin layihə rəhbəri. Sizi Italiyadan salamlayırıq bu günəşli gözəl bir gündə. Ə, tədqiqatlarımız, sahələrimiz, araşdırmalarımız davam edir öz müştərilərimiz üçün, öz dostlarımız üçün. Ə, etdiyimiz ə, təcrübələr və tədqiqatlar davam edir. Bu gün biz sizlə ə, 3 metrənin 25 santimetrə əkilmiş bir alma bağındayıq, İtalyan Merano şəhərində. 3 metrə düz olsa da bu bağda gördüyümüz kimi heç bir problem yoxdur. Sadəcə 25 santimetrləri 25 sant tutuzdurmaq çox çətindir deyəm. İnsanlar çox da böyük önəm e, e, verməyirlər. Çünki burada əsas məsələ 25 sant ya da 30 sant deyil. Burada məsələ ağacı SSA dediyimiz super silindir axıl dediyimiz, yəni e, tac gövdəli, budatsız lider dediyimiz e, formada treyn eləmək, yəni e, tərbiyələndirmək burda əsas məqamdır. Gördüyünüz kimi bu ağac ə, demək olar ki, budaq yoxdur. Bu ağacdakı məqsəd meyvəni gövdəyə yığmaqdır. Konsantlıq bu tumurcuk çıxıntılardır. Bunlara heç budaq azlandırmaq olmaz. Ə, məqsəd nədir? Məqsəd belə bir əkin sxemi ilə 150 ton almaq və 90 kaliber 150 ton almanı 90 kalibirdə, yəni bizim Qubada 4 dördün biri əktiyimiz 3 yarımın 1 metrə əhtdiyimiz ya 4 metranın 1.25-ə əhtdiyimiz alma bağlarından fərqli olaraq hansı ki adı 70 ton olsa da adətən 50-55 ton olur. Eee, burda 150 ton almanı 90 kaliberlə etməkdir. Məqsəd o 10-dan ibarətdir. Bu gözəl bir sistemdir. Bəzi işləri asanlaşdırır mexaniki işləri. Məsələn, dərmanlama belə bir bağda dərman işləmədi, budaq oldu agressivləşdi ağac. Yəni elə bir şey mümkün deyil çünki ağacın kanopisi, yəni tutduğu kvadratura o qədər sıxdır ki, ağacın gözü budaq yox, bancaq tun otur verməyə məcburdur. Diqqətinizə görə sizə təşəkkür edirik. Demək təşəkkür.